Ala götür sayı, sonra söz söhbət olar. Bəs sən Allah, yaxşı deyim bilə, gezeyen gezə bilməz, gezməsə dözə bilməz. Canı yanmış. Ala matağı, bu da sənin zarfıladın. Öz aramızdır. Dayda yaman hoşuna gəlmişsən, ha? Bu nədir? Ah, çi! Qabılı zatda oturmuzdan yorğam döşəkdə. Ağaz işin olmasın. Nədir? Deyəsən, açın oysa mən hoşuma gəlmir, ha? Hoşuma gəlmir, sən də başqaları kimi ged acından köpük qus. Acından ölmək yaxşıdır. Yoxsa qəhbəli eləmək. Kesiz vaz! Biz benim kalbe sadık. Ayıbdır, sen için abırlı danış. Sen kız uşağısın. Sen öyle sözler danışman yaraşmaz kadası. Kız uşağı iyiydim. Ne oldu? Apardı zeller zaranı.